Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasında Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar onlayn tədbir keçirilib. Tədbirdə AİK-in rəhbər işçiləri, həmçinin üzv və tabe təşkilatların sədrləri və məsul əməkdaşları iştirak ediblər. Əvvəlcə Xocalı faciəsi qurbanlarının, o cümlədən ölkəmizin ərazi bütövlüyünün bərpası uğrunda aparılan döyüşlərdə şəhid olmuş qəhrəman vətən oğullarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra AİK sədri Milli Məclisin deputatı Səttar Mehbaliyev çıxış edərək, son iki əsrdə xalqımıza qarşı erməni millətçiləri tərəfindən məqsədyönlü şəkildə həyata keçirilmiş etnik təmizləmə və soyqırımı siyasətindən danışıb. Onun sözlərinə görə Xocalı faciəsi yalnız xalqımıza qarşı deyil, ümumilikdə insanlıq əleyhinə, bəşəriyyətə qarşı yönəlmiş ən ağır cinayət idi. Ermənilər tərəfindən məqsədli şəkildə törədilmiş bu qanlı cinayət hadisəsi Xatın, Hiroşima, Nagasaki və Songmi kimi çox ağır və dəhşətlidir. Faciənin nəticələrindən belə qənaiyyətə gəlmək olur ki, burada ermənilərin əsas məqsədi Xocalını yer üzündən silmək olub. Xocalı faciəsinə ilk siyasi qiymətin Ulu Öndər Heydər Əliyev tərəfindən verildiyini xatırladan Milli Məclisin deputatı bildirib ki, məhz onun 1994-cü ildə imzaladığı fərmanla 26 fevral Xocalı soyqırımı və Milli Matəm günü elan olunmuşdur. Səttar Mehbaliyev qeyd edib ki, 2008-ci ildən Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü ilə Xocalıya ədalət kampaniyası uğurla davam etdirilir. Kampaniya Xocalı soyqırımı haqqında həqiqətlərin dünyada təbliğ olunmasında, bu qanlı faciənin Azərbaycan xalqına qarşı soyqırımı aktı kimi tanınmasında əhəmiyyətli rol oynayır. Artıq bir sıra ölkələrdə bu soyqırımla bağlı müvafiq qərarlar qəbul edilir. Bütün bunlar Azərbaycan Prezidenti Cənab İlham Əliyevin daxili və xarici siyasətinin, habelə Heydər Əliyev Fondunun dünyada apardığı təbliğatın, haqqa ədalətə çağırışın nəticəsidir. Azərbaycan Həmkarlar İttifaqları da Xocalı soyqırımı ilə bağlı keçirilən kampaniyalarda, tədbirlərdə yaxından iştirak edir, öz dəstəyini göstərir. Həmçinin müxtəlif vaxtlarda Xocalıdan olan məcburi köçkünlərə maliyyə dəstəyi də göstərmişik deyən Səttar Mehbaliyev xüsusi olaraq vurğulayıb ki, bütün şəhidlərimizin, o cümlədən Xocalı şəhidlərinin qanı yerdə qalmadı. Çünki uğrunda can verdikləri vətən torpağı bugün azaddır. Azərbaycan ordusu Müzəffər Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi ilə 30 il Ermənistanın işğalı altında olan torpaqlarımızı cəmi 44 gündə azad etdi. Babalarımızdan bizə miras qalan güc birlikdədir. Birlik olmayan yerdə dirlik də olmaz kəlamlarını əsas tutaraq Ali Baş Komandanın ətrafında dəmir yumruğa dönən xalqımız qələbəmizin əsas təminatçısı oldu. İnanırıq ki, vətən müharibəsində xalqımızın nümayiş etdirdiyi möhkəm birlik əbədi olacaq. Bizi növbəti daha böyük qələbələrə sövq edəcək.